2017-2018-ci illərdə yani belə suallarımızdan biri bizdən istəyir ki minimal qüvvəni tapaq buradan. Və deyilir ki minimal qüvvə kütlə mərkəzinə tətbiq olunub. Sualın özündə paylaşacağam. Burada biri bizim MJ-miz var. Fırlama nöqtəmiz bu nöqtə olacaq çünki bu silindri H hündürlüyünü qaldırmaq istəyir. Bura O nöqtəmiz. O nöqtəsinə uyğun qollarımızı tapaq. MJ-nin qolu dayaq nöqtəsindən qüvvənin təsir xəttinə endirilmiş perpendikulyarın uzunluğudur. Baxın bu X məsafəsidir. Ümumilikdə bura R olarsa və həmin baxın bu hündürlük H-dırsa bu hissə olur R - H. Burada təbii ki bir radiusu mərkəzdən kənara çəkilən bütün xəttlər radiusu bizə lazımdır MJ-nin qolunun X-i tapmaq üçün. X təbii ki düz bucaqlı üç bucaqdan X bərabərdir. Hipotenuzun kvadratından çıxarıq, katetin kvadratını R kvadrat çıxılsın. R minus H'ın mötərzə kvadratı. F'in qolu isə yine təbii ki F'dən, F'in təsir xəttindən dayağa qədər olan ən qısa məsafədir. O da baxın R minus H'a uyğundur. İndi yazıq. MJ-nin yerine P yazıq çünki P'nin ifadə etməyimiz istəyir. P vurulsun X bərabərdir F vurulsun R minus H. Daha sonra buradan P vurulsun. Deməli R kvadrat çıxılsın. Müxtəsər vurma düzlüyümüzü açsaq. R kvadrat çıxılsın. 2RH. Sadəcə önündə mənfi olduğuna görə üstə gəldi 2RH. Çıxılsın H kvadratı. Üzr istəyirəm. Üstə gəlsin H kvadratı. Sadəcə qarşısında mənfi olduğuna görə çıxılsın H kvadratı yazırıq. R kvadratlar getdi. Bərabər F vurulsun. R minus H. Bizdən də F istəyirdi. F də bərabərdir. P bölünsün. Deməli P vurulsun kök altında. Burada 2RH idi. 2RH çıxılsın H kvadratı. Bölünsün R minus H. D variantı.